tanem abi yoksa? Ha? 100 tanem abi. Ha. Bunlar neçə kül ət verir? 3 ya sahibi. Pazardır. Gəl 5 Aha. Bəs qiymətdə neçə yədir məndə? 130 manat, 140 manat. Bu hal-hazırda siz bu harda satırsınız yəni? Harda satırıq pazarda. Pazar hansı pazar? Kanal onuç olaraq hal-hazırda biz Məştağa pazarındayıq. Burada yerləşən heyvan bazarında xüsusi olaraq biz müşahidə elədik ki, bayramla 2 gün qalmasına baxmayaraq xüsusi fəallıq yoxdur. Yəni insanların bazara gəlişi, heyvan alışı tam olaraq demək olar ki, dayanıbdır. Yəni 10-20% arasıdır. Alıcılardan və ya satıcılardan müsahibə götürmək istəsək də heç biri müsahibə vermək istəmədi. Amma ümumi olaraq bildirdilər ki, bazara gələn və bazardan heyvan alan alıcılıq qabiliyyəti olan insanlar, kütlələr azdır və ümumiyyətlə təəssürat belədir ki, bayrama 2 gün qalmasına baxmayaraq heyvan bazarında bir canlanma yaşanmır və satıcılar bunu ona əlaqələndirirlər ki, insanlarda hal-hazırda maliyyə vəziyyəti, insanların yaşam durumu, insanların yəni pulu yoxdur deyə burdan gəlib heyvan ala bilmirlər.